paltar və parça aldığınız zaman bir neçə məsələyə diqqət yetirin. Həmişə bir paltarın keyfiyyətini onun qiyməti müəyyənləşdirmir. Xüsusilə də ki, bir çox paltar satılan ticarət obyektində saxta brendlərlə paltarlar çoxdur. Siz paltarı almazdan öncə onun keyfiyyətini yoxlamalısınız və onun keyfiyyətli olmasından arxayın olmalısınız. Burada sizin üçün bir neçə məsələni qeyd edirik ki, bununla nəzərdə tutduğunuz paltarın keyfiyyətini sürətlə müəyyənləşdirəsiniz. Əgər paltarın parçası dizaynlıdırsa, onu yoxlayın və arxayın olun ki, tikiş yerlərindəki dizaynlar, xüsusilə də çiyin, yaxa və ciblərdəki dizaynların hamısı düzgün və bir formadadır. Parçanı yuxarı qaldırın və işığa tutun və arxayın olun ki, parçanın toxunuşu möhkəmdir və sapı qaçmış, xarab və yaxud boş olmasın. Parçanın üzərindəki toxunuşlara diqqətlə baxın ki, bir-birinə bitişik şəkildə olsun. Parçanın toxunuşunu yoxlayın. Yuxarıdan aşağı saplar düz formada və üfüqi saplar onunla müqayisədə 90 dərəcə formasında uzanır. Yun kimi qalın və ağır parçaları qatlayın və onun əvvəlki vəziyyətinə qayıdıb-qayıtmadığına diqqət yetinin. Belə olan halda parçanın qırışlanmaqla müqayisədə müqavimətini ölçürsünüz.